İkinci Qarabağ müharibəsi müddətində və sonrasında Türkiyə Respublikasının göstərdiyi dəstək Azərbaycanın işğal edilmiş torpaqlarını 44 günlük müharibədə azad etməsində müəyyən rol oynadı. Bu müharibə Türkiyənin artan regional gücünü bir daha göstərdi. Əvvəla Türkiyə müttəfiqi Azərbaycanın ən vacib problemlərinin həllinə kömək edərək bölgədəki müttəfiqlər və ölkələr qarşısında etibarını artırdı. Eyni zamanda Dünya Birliyi döyüşlər zamanı yüksək texnologiyaya malik Türkiyə müdafiə sənayesi məhsullarının uğurlarına şahid oldu. Noyabrın 11-də Türkiyə və Rusiya müdafiə nazirlərinin imzaladıkları memorandum çərçivəsində Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə hər iki ölkənin birgə müşahidə mərkəzinin yaradılmasına qərar verilib. Mərkəz Azərbaycan ərazisində yerləşdiriləcək. Birgə mərkəzin təşkilati strukturunda Rusiyalı və Türkiyəli personalın sayı bərabər olacaq. Azərbaycanın döyüş meydanındakı uğurlu hərbi əməliyyatlarından sonra imzalanan 10 noyabr bəyannaməsinin ən diqqət çəkən maddələrindən biri də Naxçıvanla Azərbaycanı birləşdirən dəhlizin yaradılması barədə razılaşmadır. Azərbaycanın Qarabağdakı qələbəsi ilə Azərbaycan-Naxçıvan dəhlizinin açılması ilə Türk geosiyasətində yeni bir dövr başlaya bilər. Bu dəhliz vasitəsilə Türkiyə və Azərbaycan yolu bir-birinə bağlanacaq. Bu o deməkdir ki, İran artıq regionda bu istiqamətdə tək marşrut olmayacaq. Naxçıvan marşrutu alternativ bir yol olaraq Türkiyənin Türk Respublikalarına çatmasında mühüm nəqliyyat yolu rol oynayacaq. Sənədə daxil edilən Naxçıvanla Azərbaycan arasında qurulması planlaşdırılan dəhlizlə bağlı maddə həm Azərbaycan, həm Türkiyə üçün böyük uğurdur. Şübhəsiz ki, dəhlizin açılması hər iki dövlətə böyük mənfəət gətirəcək. Öz növbəsində Azərbaycan və Türkiyə erməni işğalından azad edilmiş Azərbaycan torpaqlarına yenidən həyat vermək barədə planlar hazırlayır. Artıq konkret layihələr barədə müzakirələr gedir. Azad edilmiş Azərbaycan torpaqlarında indi infrastruktur layihələri icra edilir. Yol, işıq, su çəkilir. Qarabağın və işğaldan azad edilmiş digər ərazilərin dirçəldilməsi işində Türkiyə şirkətləri aktiv iştirak edirlər. Xeyli vaxt idi ki, iki ölkə arasında vizaların ləğv edilməsinin zəruriliyi də gündəmdə idi. Müharibənin bitməsinin ardından bu məsələdə həllini tapdı. Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında fevralın 25-də imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir sayılı protokol imzalandı. Bu o deməkdir ki, Azərbaycan və Türkiyə vətəndaşları qarşılıqlı olaraq iki ölkəyə sadəcə şəxsiyyət vəsiqəsi ilə səyahət edə biləcəklər. Azərbaycan Prezidenti İlham Əliyev dekabrın 31-də Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar'ın başçılıq etdiyi nümayəndə heyətini qəbul edərkən bir daha bildirdi ki, Türkiyə-Azərbaycan monitoring mərkəzi yaxın 10 günə, maksimum 2 həftəyə hazır olacaqdır. Digər bir məqam Naxçıvan dəhlizi ilə bağlıdır. Görüş zamanı dövlət başçısı bildirdi ki, biz hazırda Azərbaycan-Ermənistan-Türkiyə dəhlizinin formalaşmasına da böyük önəm veririk. İlkin tapşırıqlar verildi. Biz yaxın günlərdə Horadizdən Zəngilana qədər, Ermənistan sərhəddinə qədər dəmir yolunun tikintisinə başlayacağıq. Artıq texniki iqtisadi əsaslandırma hazırlanır. Qısa müddət ərzində müvəqqəti olaraq Horadizdən Zəngilana qədər yol da çəkildi. Mən özüm o yolla getmişəm. Rahat, yüksək sürətlə getmək olar. Hesab edirəm ki, dəmir yolunun tikintisi maksimum 2 il çəkəcək. Ancaq bizim fikrimiz ondan ibarətdir ki, bu tarixi gözləməyək. Həm dəmir yolu ilə Horadizə qədər, ondan sonra tırlarla daşımalar aparıla bilər. Bu artıq bizim gündəliyimizdə olan vacib məsələdir. Hesab edirəm və əminəm ki, biz artıq Azərbaycandan Ermənistan və Naxçıvan ərazisindən Türkiyəyə ilk yükləri göndərə və əks istiqamətdən qəbul edə bilərik. Beləliklə, noyabrın 10-da imzalanmış bəyanatın önəmli hissəsi olan Naxçıvan dəhlizinin açılması da həyata keçiriləcəkdir. Bütün bunlar onu göstərir ki, müharibənin sona çatması, regionun geosiyasi xəritəsinin hər tərəfli yenidən işlənməsini zəruri edir. Türkiyənin əsas geostrateji oxu şərq oxudur. Bu ox Türkiyənin Azərbaycan və Cənubi Qafqaz üzərində Orta Asiyaya genişlənməsinə imkan verir. Türkiyəni Türkistan coğrafiyası ilə birləşdirib bir araya gətirir. Şərq geostrateji oxu qlobal güc mübarizəsi daxilində dəyişən geosiyasi mühitdə yeni dünya nizamı sahəsində getdikcə əhəmiyyət qazanır.